Bir vaxtlar xatirələrimiz itməsin deyə onları kağız şəkillərdə, sənədlərdə saxlayırdıq. Bu kağız sənədlər bizim ən dəyərli anlarımıza şahidlik eləyib. Baba, bu şəkildəki sənsən? Bu kağızlar bizi ən gözəl günümüzdə məyus eləyib. Vəsiqəniz? Bunu yaşamamaq üçünsə o kağız sənədlər hər zaman üzərimizdə olmalı idi. Təbrik edirəm sizi. Xoşbəxt olasınız. Hətta bir vaxtlar sevdiyimiz insan da bir ömür xoşbəxt olmaq üçün belə bu sənədləri üzərimizdə gəzdirməli idik. Bəs sizin sənədlər? Amma artıq lazım deyil. Bəli, artıq lazım deyil. Çünki indi şəxsiyyət vəsiqəsi daxil olmaqla bütün sənədləri MyGov tətbiqində görmək və onlardan rəqəmsal şəkildə istifadə etmək mümkündür. Biz MyGov tətbiqini yenilədik, rəqəmsal dünyanı sizə daha yaxın etdik. MyGov. Rəqəmsal gələcək buradan başlayır. Kaş bizim vaxtımızda da belə olardı. Hazırsınız? Ata, vəsiqəni götürmüsən də? Bu deyə telefonumdadır.